Son günlər bir məcburi köçkün ailəsi bizim cəmiyyətə müraciət edibdi. Bu nədən ibarətdir? Deməli, Bərdə polis maliyyə təsərrüfat şöbəsinin rəisi olmuş Kərim Sultanovun evindən oğlu və gəlini tərəfindən, qohumu Yaşar Asif tərəfindən külli miqdarda seyf oğurlanaraq pul mənimsənilir. Yəni, yenə deyirəm ki, kimdir bunu oğurlayan? Oğlu Məhəmməd, gəlini Zümrüd, qohumu Yaşar Asif, seyf oğurlanıb, pul götürülüb, pul dağılıb. Yəni, fakt budur ki, bunun ailəsi bu işi görübdür. Həmin məmur, deməli, rüşvətxor, korrupsiyonel məmur, oğurluq olub 2018-in yanvar ayında. Bu adam oğlunu, ailə üzvlərini ifşa eləməsin deyə ta 6 ay məcbur olub həmin oğlunun axtarışında olur. 6 aydan sonra oğlunu və yaxın qohumlarını ələ alandan sonra bir məmuru məcburi köçkün ailəsini şərhləyiblər. Yekunda həmin bir qadının, yəni halbuki hadisə olub Bərdədə deyək ki, qadın yaşayır Yevlaqda. Günahsız bir məcburi köçkün ailəsinin qadını bunlar şərhləyir. Onların da əlaqəsi var ki, hansı? Yəni o qadının qızı o məmurun belə də qaynı oğlundadır. Qohumluq əlaqələri var. İndi tutaq ki, o oğurluqda olan zaman ola bilsin ki, o gənc ailələrin də xəbəri olubdur. Bu başqa şeydir, bu başqa temadır. Yəni, müraciət eləmişsən, belə deyək ki, qərəzli mövqü tutmuşdun. İndi düzdür, hüquq mühafizə orqanları artıq məsələyə hüquqi qiymət verdi müəyyən qədər. Amma yekunda nə oldu? Yekunda yenə məmur öz başınalığı. Yenə həmin məmurun təzyiq vasitəsi kimi bir günahsız qadını həbs atdılar ki, bəlkə bu güman edirlər ki, pul kimdəcə, bəlkə pul çıxar üzrə. Halbuki, deməli, söhbət nədən gedir? Bu, Azərbaycan hər prokurorluğun müstəntiqi var, Nihat Şixaliyev. Bu qadına götürüb günahsız həbs qətimkan tədbiri seçib. Yəni, iki gündən sonra məhkəməyə müraciət edibdir. Mən bu adamla söhbət edəndə deyir ki, mən boşa düşürəm, bu qadının heç bir günahı yoxdur. Deyirəm, yaxşı, günahı yoxdursa, onu niyə həbs almışsan? Deyirəm, onun uşaqlarda pul var, çıxarsınlar üzrə. Hayqədəş, deyirəm, onun uşaqlarda pul var, yoxdur, onu siz bilərsiniz. Bu qadını niyə həbs eləmişsən? Bu qadın ikinci qrup əlildir, özü xəstədir, ondan sonra məcburi köçkündür. Sən bu qadını niyə həbs alırsan? Deyir, adamımız olsa yuxarılara, məsələn, Xanlar Vəliyevdə bir nəfər tapışsın, biz o qadını buraxaq. Yəni, bu günləri məmur öz başınalığı gör, hansı həddə çatıb ki, qanunlar bu ölkədə sanki işləmir, kimisi tapışırığı daha önəmlidir bu ölkədə. Bu yaxınlarda prezidentə də müraciət elədilər. Ondan sonra yenə mətbuat və saytlara da bu yazılar gedir. Sanki bu, heç kim elə bilən ki, belə deyək də, məsələyə münasibət bildirmək fikrində deyirlər. Gözləyirlər ki, ölkədə birinci şəxs. Prezident gələk bu məsələyə diqqət yetirəndən sonra bu məmurlar özündən yığışar. Nihat Şixəliyev, sən deyirsən ki, bu qadının günahı yoxdur. Günahı yoxdursa, buna niyə sən tapşırıq verirsən, zəng vurdun hərbi məhkəməyə tapşırırsan ki, bu qadın buraxılmamalıdır. Və yaxud da ki, istintak da yekunlaşıb, deyək ki, istintak yekunlaşandan sonra sən həbs qətimkan tədbirinin üzərində bir, belə deyək də, əlaqə yaranmaması üçün görüşlərə hamısına qadağa qoymuşsan. Onun zəng əlaqələrdir, görüş əlaqələrdir. İstintak yekunlaşandan sonra götürüb Nihat Şixəliyev, halbuki özü deyir, o qadın günahı yoxdur. Götürüb Nihat Şixəliyev zəng vurur təcridxanaya ki, o qadınla görüş olmaz. Axırda, həmin o türmənin, həzirxananın sədri, rəisi deyir, bu qadın neyib ki, bu qadın nə qədər belə cinayətləri var ki, bunun üstündə bu qədəsirlər. Söhbət nədən gedir? Düzdür. Açıqı deyəm, ortada pul da var da. Pul, məndən pul istəyir ki, ver o qadını buraxım. Deyirəm ki, sən nə qədər istəyirsən, 30 min. Deyirəm, 10 min verim, o qadın içəridə qalmasın. Siz fikir verin, ha. Məndən rüşvət istəyir bu adam. Yox, 10 minə razı deyiləm. İşi gətirib vermişik, yenə də məhkəmdə. Nihat Şixəliyev, hərbi prokuratorun müstəntiqi. Yox, axırda işi vermişik məhkəməyə, təzədən mənə vəkilimiz vasitəsilə deyir ki, mən oldu, sən 10 min verəsiydin. Deyirəm, vaxtında verirdin, 10 min, indi 10 min yoxdur məndə. Üstündə 5 min var, istəyirsən, verin, burax. Yox, deyir, onda prokurorun arazıdır, buraxılmıyor. Siz vermək fikriniz var, yoxsa nəyəsə görə deyirdiniz onu? Ay, bana qadını həbs ediblər, günahsız qadını həbs ediblər. Siz ona rüşvət təklif etmək məsələsində... Mən eləməmişəm o adama, özü mənə deyib ki, bu qədər yəni pul təklif edib ki, versən o qadını buraxarıq.
Deyirəm günahsız qadını, boşa düşürəm, bu qədər pulu hardan da o qadındakı, sən ona bu qədər pul təklif edirsən? O adamın yoldaşı Qarabağ döyüşçüsüdür, o adamın yoldaşı qantuz yanmış adamdır. İndi gedib heç nə, hökumətin ona verdiyi evi yevlaqda, satdığa qoyub ki, görüm nətər pul düzəldim, verim ki, o qadını biz buraxaq. Hələ də o qadının üstündə nəzarət var, hələ də o qadının üzərində bir, belə deyək də, tapşırıq var. Qadın bu günləri hansısa bir məmur öz başınanın əziyyətini çəkir. Günahsız qadın bir məmur öz başınanının ucubatından yenili türmədə qarşılanır. O məmur da bir daha qeyd edə bilərsiniz, zəhmət olmaz. Hansı məmurdur? Məmur deyəndə hər prokurorluqda işə baxılırdı. Həmin müstəntil Şəliyə Nihat. Halbuki o qadının təhsil mexanizmi kimi həbsə alıb ki, güya kimlərdəsə pul var, o pul çıxacaq. Və evində oğurlanan pul oğurlanmış məmuru da atıla bilirsiniz, deyilir? Evindən pul oğurlanan məmur, korrupsiyonu, rüşvətxor, Kərim Sultanov. Vasitəsi? Bərdə rayon polis şöbəsinin, maliyyə təsərrüfat şöbəsinin rəisi. Deyəsən, işdən indi müvəqqəti olaraq onu daxlaşdırıblar. Bu məsələyə görə yoxsa? Elə bu məsələyə görə, bəli. Onun digər oğlu Tərtərdə polisdə işləyir, bir qardaş oğlu yenə Bərdədə polisdə işləyir. Yaxşı, adama sual verərlər bir məmura. Sənin bu qədər sənin elində pul harlandı? Təxminən nə qədər? Oğlana pulun məbləği istintaqın gəldiyi nəticədə 251 min manat. Yəni, orada oğlunun səs yazıları ki, var əldə. Ki, oğlu söhbət 251 mindən getirir, orada küllü miqdarda pul olub evlərində. Yəni, o seyfdən çıxan pul 251 mindir, yerdə qalanı qaytarıblar. Oğurlayandan sonra qoyublar yerinə.